Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu videoda mən lavaşdan dadlı və göyərtili qəlyanaltı hazırlayacağam. Keçək hazırlanma qaydasına. Əvvəlcə yaşıl soğanı doğrayıram. İspanağı doğrayıram. Şüydü doğrayıram. Dağ keşnişini doğrayıram. Keşnişi doğrayıram. Tavaya duru yağ əlavə edirəm. Daha sonra doğradığım göyərtiləri əlavə edirəm. Zövqə görə duz, qara istiot və qırmızı istiot əlavə edib qarışdırıram. Bunun üçün hazır lavaşdan istifadə edirəm. Lavaşın içərisinə hazırladığım göyərtili içlikdən əlavə edib qaşıqla hər tərəfinə yayıram. Sonra bu formada bükürəm. Tavaya yenidən duru yağ əlavə edirəm. Bükdüyüm lavaşları yağ qızdıqdan sonra tavaya əlavə edirəm. Üzərinə zövqə görə sumaq əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.